Yağış olub yer üzünə yağanmadıq. Şimşək olub çağıb getdik. Bu həyatda nə yaşayıb, nə gördüksə başımıza qalxıb getdik. Şeir yazdıq bu söz ucu xoşbəxtliyə. Elə belə bir göz ucu xoşbəxtliyə uzaqlardan baxıb getdik. Yedik içdik, bu dünyadan doymadıq heç. Bir daşı da daş üstünə qoymadıq heç, hər nə vardı yıxıb getdik. Fikirlərlə ömrümüzün çatdı sonu. Kim nə etdi, qəlbimizə saldı onu, qafamıza taxıb getdik. Həyatımız payız oldu, yaz olmadı. Gedənimiz gələnlərdən az olmadı. Gəlib çıxdıq, çıxıb getdik.